neyniyək? Bax belə baxdı. Darıxma, hər şeyi həll edən vaxtı. Bir gün gülə-gülə qayıdacaqdı. Ağlaya-ağlaya köçən Kəlbəcər. Qardaş, vətəndən danışma. Elə o saat naliyə, fəryada dönəsiyəm mən. Məğrur ataların qəmli söhbəti, ağlar anaların sinəsiyəm mən. Mən kiməm naliyə dönməyəm axı, susam, danışmayam, dinməyəm axı. Günəş deyiləm ki, sönməyəm axı, insanam, torpağa yenəsiyəm mən. Sürət, bu odayan sərin-sərin, dərdim dənizlərdən, dəryadan dərin, o dünyadan böyük Şah Kəlbəcərin nə yaxşı bir kiçik dənəsiyəm. Dünyada öz torpağını sevən oğlanların sağlığı olsun. Öz anasının südünü, atasının sümüyünün qədrini bilənlərin sağlığı olsun. Torpağın dadının, duzunun qədrini bilənlərin sağlığı olsun. Çiçəyinin ətrini bilənlərin sağlığı olsun. Və bugünkü gündə o torpağa yananların hamısının sağlığı olsun. Süzər bir o torpaqlara yananlardan biridir.